Sentyabrın 5-dən etibarən ölkə ərazisində havanın dəyişəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında temperatur aşağı düşəcək, dəyişkən buludlu hava hökm sürəcək. Bunu real açıqlamasında Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirdi. Proses sentyabrın 5-i Bakıda və Abşeron yarımadasında əvvəl şimal küləyinin güclənməsi ilə başlayacaq. Küləyin maksimal sürəti 15-20, bəzi yerlərdə isə ara bir 25-30 m/s çıxacaq. Küləkli hava şəraiti 7-si gündüzə dək davam edəcək. Havanın temperaturu bugünlərlə müqayisədə tədricən 8-10 dərəcə aşağı inəcək. 6-sı gündüzdən 8-i səhərə dək, yarımadanın bəzi yerlərində fasilələrlə yağış yağacağı ehtimalı olunur. Bölgələrdə də sentyabrın 5-dən başlayaraq, əvvəl Böyük Qafqazın bəzi yerlərində, 6-sından 8-i gündüzə dək isə əksər rayonlarda şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağ-tay rayonlarda yağıntıların leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı olunur. Qərb küləyi ara bir güclənəcək. Qeyd edək ki, gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı istisna olunmur.